Artıq Azərbaycanın da kosmosda orbital mövqeyi var. Bu, Azerspace 1 peykinin yerleştiği 46 dərəcə şərq uzunluğu mövqeydir. Orbital mövqe nədir? Orbital mövqenin əhəmiyyəti nədən ibarətdir? Sıradakı sujetimizi diqqətlə izleyin, ətraflı məlumatınız olacaq. Orbital mövqe peykin yerleştiği orbit və həmin orbitdə peykin istifadə edəcəyi peyk şəbəkəsidir. Yəni tezliklər. İstənilən peykin istifadə və xidməti üçün tezliklərə ihtiyac var. Və əgər bir neçə peyk eyni tezlikdən istifadə edərsə, digərlərinin işinə mani ola bilər. 46 dərəcə şərq uzunluğu mövqeyinin Azərbaycana verilməsi üçün 2020-ci ildə Beynəlxalq Telekommunikasiya İttifaqına zəruri sənədlər təqdim olundu. Bu müddət ərzində 34 ölkə və 265 peyk şəbəkəsi ilə koordinasiya işləri həyata keçirildi. Bu orbital mövqedən Avropa, Afrika, Orta Asiya və Yaxın Şərq regionlarına xidmət vermək mümkündür ki, hazırda da bu xidmətlərə olduqca yüksək tələbat var. Bunun nəticəsidir ki, 13 və 18-ci illərdə buraxdığımız Azerspace 1 və Azerspace 2 peykləri vasitəsilə bu regionlarda 45 ölkədə 200-dən çox müştərimiz var. Artıq yeni ölkələr öz yeni şəbəkələrini istifadəyə vermək istədikdə, onlar da artıq bizimlə koordinasiya etməli olacaqlar. Bununla da biz kosmosda növbəti dəfə bir söz sahibinə çevrilmiş oluruq. Xatırladaq ki, 2013-cü ildə orbitə buraxılan Azerspace 1 telekommunikasiya peyki Malaziya administrasiyasına məxsus 46 dərəcə şərq uzunluğu orbital mövqeyinin Si və Ku tezlik diapazonlarında fəaliyyət göstərirdi. Bu diapazonların ölkəmizin adına keçməsi o deməkdir ki, Azerspace 1 peyki artıq Malaziyanın deyil, öz orbitimizdə fəaliyyət göstərəcək. Artıq Azerspace 1 peykinin əvəzində yeni peyklər buraxdıqda da biz bunu özümüzə məxsus orbital mövqedə həyata keçirəcəyik. Bu da Azərbaycanın şərqlə qərb arasında yerdə olan hab rolunu kosmosa qaldırır. Artıq biz kosmosda söz sahibiyik. Azərkosmosun sədr müavini Dunay Bədirxanov deyir ki, prosesin çətinliyini nəzərə alsaq, hər hansı ölkəyə orbital mövqeyin verilməsi üçün 7 ilə qədər vaxt tələb olunur. Azərbaycanın son illərdə kosmos sahəsində əldə etdiyi nailiyyətlər isə bu prosesin 3 il ərzində reallaşmasına imkan verdi. Ülkər Əliyev, Samir Göylərli, Rüstəm Rüstəmov, ATV Xəbər.